Mingəçevir şəhərində 5 mərtəbəli yataqxanada binanın 4-cü mərtəbəsində ümumi sahəsi 15 kvadrat metr olan otağın yanar konstruksiyaları 10 kvadrat metr sahədə yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilir ki, yanğın söndürülən zaman yanğın söndürənlər tərəfindən 2 nəfər tüstüdən zəhərlənmə diaqnozu ilə təcili və təxirəsalınmaz tibbi yardım stansiyasının həkim briqadasına təhvil verilib. Onlara hadisə yerində ilkin yardım göstərilib. Otağın qalan hissəsi və digər otaqlar yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.